نرفع الرايات سوف يعلمون ان نحن المسلمون قد بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والمرسلين نبينا محمد وعلى اله واصحابه اجمعين Rabbi shrahlī sadrī wa yassir lī amrī wa ahlul 'uqdatan min lisānī yafqahu qawlī. Allahu zəvəcəllən izniylə Suləmul-vusul. Adlı Nazm haqqında Nazm formasında yazılmış əsəri oxumağa davam edirik. Keçən dərsimizdə təvhid haqqında danışdıq. Təvhidin qismləri, uluhiyyət təvhidi, ism və sifət təvhidi. Və bunu bitirdikdən sonra Musannəf yeni bir mövzuya başlayır. Fəslin fi ta'rif al-ibadət. İbadətin tərif fəsli. İbadət nədir? İbadətin tərifi. Və buyurur ki: "Summ al-ibadatu hiya ismun jami'u". Bu ibadət, sonra bu ibadət isimlərin cəmidir. Hansı isimlərin? Li kulli ma yarda ilahu samiu. O isimlər ki, Allah ondan razıdır. Allahın razı qaldığı isimlərin cəmidir. Artıq təvhidin növlərini, həqiqətlərini bildikdən sonra, sənə bəyan olunduqdan sonra labuddur ki, təvhidi gerçəkləşdirən ibadətin də nə olduğunu biləsən. Onu bilmədən təvhidi gerçəkləşdirmək mümkün deyil. Çünki "Lə iləhəllah" sözünün mənası nədir? Allahdan başqa ibadətə layiq məbud yoxdur. İbadətə layiq Demək burda ibadət nədir? Mütləqdir. Məbud nədir? İbadət olunan. Məbud ibadət olundandır. İbadətsiz məbud təsəvvür edilə bilməz. Sən ibadət etməlisən ki, sənin məbudun olsun. İbadətin yoxdursa, demək məbudun da yoxdur. Yəni bu günkü zındıq murziyələrin ibadəti olmayan kəslərə müsəlman deməsinin ən gülünc, ən batıl nöqtəsi budur. Bir kəs ibadət etmirsə, deməli onun məbudu yoxdur. Onun ilahı yoxdur. İnsanın ilahı nə vaxt olur? Ona ibadət olunduğu zaman. Yəni bunlar ateistlə bu insanların ibadət etməyən insanlarla heç bir fərqi yoxdur. Heç bir fərq yoxdur. Çünki ibadət etmirsənsə, sənin məbudun yoxdur artıq. Ona görə bugünkü cəhmilər heç bir ibadət olmayan kəslərə müsəlman deməsi bu məsələnin ən gülünç nöqtəsi elə budur. Odur ki, ibadətin də nə olduğunu bilməlik bu tək alimlərə və ya elm tələbəsinə xas deyil. Bütün müsəlmanlara fərz olan bir elmdir. Hər bir müsəlmana təvhidin əslini və onun nə ilə gerçəkləşdiyini bilmək vacibdir. Çünki təvhidin 3 mərtəbəsi var. Təvhidin əsli, təvhidin kamilliyi və təvhidin vacibi. Bunlar da yalnız ibadətlə mümkündür. Bir kəs ibadətin nə olduğunu bilməsə, Allahı necə təkleşdirəcək? Mümkün deyil. Odur ki, hər bir müsəlmana vacibdir ki, nə ibadətdir, nə ibadət deyil bilsin. Hansı ki, Allah həzzə vəcəllə qullarını bunun üçün yaradıb. Allah həzzə vəcəllə Zariya surəsə 56-cı ayədə buyurur ki, "Və məxaləqtul cinne vəl insə illə liya'budun." Mən cinləri və insanları Yalnız mənə ibadət etsinlər deyə yaratdım. İbadət üçün yaradıb Allah həzə vəcəli qulları. Allah həzə vəcələ bunun üçün qullarından misaq əhd alıb. Buna görə rəssullar göndərib, buna görə kitablar nazil edib. Dünya və axirət, cənnət və cəhənnəm bunun üçün yaranıb. İbadət sözünün həm şəri, həm lüğəvi mənaları var. Şəri məna lüğəti məna üzərində cərəyan edir. Yəni bir-birinə bağlıdır bir-birinə fərqli mənalarda, həm lüğəti mənası, həm şəri mənası bir-birinə bağlıdır, bir-birini tamamlayır, bir-birinə əsikləyir. Yəni həqiqi şəri məna lüğəvi məna üzərinə binə olunub. <coughs> Qal el-əzhar əzharı rahiməhullah buyurur ki: "Məənəl ibadət fil lüğəti təa'atun ma'al xudū'. İzə təa'at." İbadət xushu ilə bərabər, boyun əymək ilə bərabər itayətdir zəlil olmaq ilə bərabər itaat etməkdir. Lüğətdə ibadətin mənası zəlil olmaq, alçalmaq ilə bərabər birlikdə itaat etməkdir. Demək ki, lüğətdə ibadət itayətdir. Labuddur ki, şəriətdə də nə olsun, itayət olsun. və zəlik <Sessizlik> ba'dhum ərrəfa həkəzə ta'atun lillahi be imtisal awamirehu ve ijtinab nawahih. Fa ona gələ bəziləri itaat ibadət sözünü şərh edərkən deyiblər ki, Allah'a təslim olaraq itaat etməkdir. Onun əmrlərini yerinə gətirmək, nəhy etdiklərindən çəkinməkdir. Allah'a əmrlərini yerinə gətirib, nəhy etdiklərindən çəkinməklə itaat etməkdir. Allah nəyi sevibsə, bu ibadətin vəsfidir. Ancaq nəyi həm sevir, həm razıdırsa, bu ibadətin özüdür. Allah bir şeyi sevir, əmr edir və ondan razıdırsa, ibadət budur. Necə ki yuxarıda Musannif tərəfində nə dedi? O isimlər ki, Allah ondan razıdır. Allahın razı olduğu şeylər ibadətdir. Məsələn, Allah həzzə və zəcə ilə namazı sevir. Namaz ibadətdir. Desə ki, namazın ibadat olmasının dəlili nədir? Deyildi ki, dəlil odur ki, Allah onu sevir. Həmçinin Allah onun icra edilməsindən razıdır. Allah azze və celle bir əməli sevir, onun icra edilməsindən razıdırsa, artıq onun adı ibadətdir. Va qala el-Cəvhari: "Kezalika -kə astul ibadeti l-khudu'u və zillətə" Cəvhari Rəhiməhullah dedi ki, ibadətin əsli xudu, boynəymək, itaat etmək və zillətdir, zəllil olmaqdır Allahın önündə zəllil olmaqdır. Yəni alimlərin verdiyi bütün mənalar bir-birinə yaxın oxşar, bir-birini təfsir edən mənalardır. Va qala Qurtubi əs-sul ibadətə zəllil və xudu. İmam Qurtubi Rəhiməhullah buyurdu ki, ibadətin əsli zəllil olmaq vəl xudu boynəyməkdir zəlil vəziyyətdə boyun əyməkdir. Demək ki, ibadət üç məna ətrafında dövr edir. Zəlil olmaq, boyun əymək və itaat etmək. Üç mənal ətrafında dövr edir. Ancaq şəri mənasu üzərində alimlər çox təriflər veriblər. İbadətə çox təriflər veriblər. Amma hamısı eyni məna üzərində ittifaq ediblər. Təriflər fərqli-fərqli olsa da, mənalar hamısı eynidir. Qal İbn Teymiye rahimahullah taala Al ibadat to cəmlə kemal-ül hobb ma kemal-ül zell ibadat sevgini və zəlalətin zəlilliyinin kamilliyini cəm etməkdir ibadat odur ki həm sevgidə kamil şəkildə sevəsən kamil şəkildə zəllə olasan bu ibadətdir İbnə qeyd məsələn məhəbbət rəsvini də əlavə edib ki məhəbbət olmadan ibadət mümkün deyil Çünki Allah həz və cəllə buyurur ki: "Qul in kuntum tuhibbuna Allaha fattabi'unu." Dedik ki, əgər Allahı sevirsinizsə mənə tabe olun. Arxasınca buyurur ki: "Faman ahibbatu wa lam takun khadian lahu lam takun abidan lahu." Kim birini seversə, lakin ona boyun əyməsə, sevdiyi halda ona boyun əyməsə ibadet sayılmaz. Demek ki, sevgi, boyun eğmek, itaat etmek hamısı nedir? Cem olmalıdır. Eyni kim boyun eğir, itaat edir ama sevmirse ona kul olmamıştır. Boyun eğir, itaat edir ama sevmir. Allah Azze ve Celle sevmir. Dini sevmir. Münafıklar. Yeniden nedir? İtaat edirlər, boyun eğirler. Ancak qul sayılmır, qul olmamışdır. İbadət sə bu artıq ibadət deyil. Labuddur ki bu ikisini cəm edəsən. Məsələn, işçi müdirə itaat edir. Boyun eğir, amma onu sevmir. Ona qul olmuş sayılırmı? Xeyr. İbadətə ən geniş mənalı tərifi İbn Teymiyyə Rəhiməhullah vermişdir. Hansı ki, Musa neftə bu tərifi seçmiş, ona işarət etmişdir. İbn Teymiyyə Rəhiməhullah ibadətə tərif verərkən buyurur ki, ismun jamiun likulli ma yuhibbuhu Allahu wa yardahu min al-aqwali wal a'mali zahiratu wal batinati ibadat Allah'ın sevib razı kaldığı sevdiği razı kaldığı zahiri ve batini bütün söz ve əməllərin cəmidir bütün sözlər əməllər hansı sözdən Allah razıdırsa hansı sözü sevirsə İstər batın olsun, istər zahir olsun, hansı əməli Allah sevsə, hamısının ümumidir, ibadətdir. Şeyx iki vəzfi cəm etdi. Allah sevəcək və razı qalacaq. Bu ikisi cəm olmasa, o ibadət deyil. Ki Allah həzə vəcələ buyurdu ki: mə "Və məxaləqtu-l-jinna və-l-insə illə liya'budun." Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər etsin, deyə çağırdım. Mənası nədir? Yalnız Allahı təkleşdirmək və onun əmr və nəhylərini əməl etmək üçün. Əmr dedikdə qəst olunan şəri əmrlərdir. Allah isə yalnız razı olduğu şeyləri əmr edir. Razı olmadığı şeyi əmr etməz. Odur ki, Allahın razılığı iradəsi deyildik ki, 2 növdür. Allahın razılığı 2 növdür. Şəri iradə, şəri razılıq, kövni iradə, kövni istək. Şəri iradə əmrləri lazım edir. Allah azze ve celle bir şeydən, şəri bir şeydən razıdırsa, onu əmr edir, əmri lazım edir. Allah namazdan razıdır, namaza əmr edir. Artıq nə olur? Onu lazım edir. Bunlar bir-birinin tələbidir. Şəri iradə məhəbbət və rıza olmadan olmaz. Odur ki, ibadət ya vacib olur, ya müstəhəb olur. İbadət 2 dənə ibadət var. Ya vacibdir ya müstəhəbdir. 3-cü bir ibadət növü yoxdur. Bir ibadət ya vacibdir ya da müstəhəbdir. O da nə zaman olur? Məhəbbət riza. Allah onu sevir və onun icra edilməsindən razıdır bu iki şeydən. Yəni bu ikisindən kənara çıxmır. Allah ya onu fərzd edib ya müstəhəb edib. Bir şeyin ibadət olması üçün ya vacib ya da müstəhəb olması lazımdır. Demek ki üçüncü mesela mübah ibadet kısmına girmez. Hmm. Mübah bir şey ibadet olmaz. Mübah yalnız neyle ibadete çevrilir? Olu... Niyetle. Niyetle. Mübah bir emel izah edeceğim. Yalnız niyetle. Öz özlüğünde ibadet değil. Çünkü ibadet tevgifidir. Toğ Toğifi yani Allah'ın emrettiği şekilde. Məsələn, yatmaq ibadət deyil. Düzümü? Mübah bir əməldir. Amma gecə namazına qalxmaq niyyəti ilə yatmaq ibadətdir. Yəni bunu zikr etməkdə fayda nədir? Fayda odur ki, sən cəhd etsən bütün əməllərini ibadətə çevirə bilərsən. Əgər niyyət mübah əməli ibadətə çevirirsə, sən hər bir əməlinin niyyətə görə ibadətə çevirə bilərsən. Bu biraz çətin olsa da, şeytan unutdursa da, insan bərdiş eləsə, niyyət edərək müsəlman qardaşının üzülünə gülsən, bu ibadətdir. Evinə sən onsuz da hər gündə evinin ehtiyaclarını onsuz da alırsan, istəsən də istəməsən də, niyyət edərək Allahın rızasını güdərək alsan evinin ərzağını, bu ibadətdir. Niyyət edərək müsəlman qardaşına bir yol göstərsəm, bu ibadətdir. Hər bir əməlini ibadətə çevirə bilərsən, hər bir əməlini. Yəni niyyətlə. Dedi ki, ibadət ya vacib olmalıdır ya da müstəhəb. Bu ikisi olmasa ibadət deyilməz. Demək ki, bunun üçün nə lazımdır? Qəti dəlil lazımdır. Bir şeyin ya vacib ya müstəhəb olması üçün qəti dəlil olmalıdır. Bir şeyin ibadət olması üçün qəti dəlil olmalıdır dəlil gəlməyincə ona ibadət edilməz. Nəyə görə? Çünki Allah Rəsulullah sallallahu əleyhi və səlləm buyurdu ki: "Mənə aməl əmələ, ləyse əleyhi əmrunə, fəhəvə raddun." Kim bizim əmr etmədiyimiz, kim bizim üzərimizdə olmadığı bir əməli edərsə, o mərduddur, onlar raddolardır. Demək ki, Allahın əmr etmədiyi və ya müstəhəb görmədi ibadət adına edilən nə varsa, bu bidəətdir, zəlalətdir. Deildik ki zahiri əməllər. Məsələn şahadat kəlməsini tələffüz etmək bu zahiri əməldir. Bu ibadətdir. Niyə? Çünki Allah bunu sevir və razıdır. Allah nəyi sevirsə, bu ibadətdir. Məsələn Allah həzzə vəcə ilə buyurur ki: "İnnalllahu yuhibbul muttaqin." Allah müttəqiləri sevir. Demək təqva ibadətdir. Allah müttəqiləri sevir, demək təqva nərzi ibadətdir. Allah müttəqiləri hansı səbəblə sevir? Təqvalları səbəbiylə. Və yaxud Allah həzə vəcə ilə buyurur ki: "Vallahi yuhibbul muhsinin." Allah yaxşılıq edənləri sevir, ehsan sahiblərini sevir. Allah bir əməlin failini tərifliyirsə, bir əməli edən kəsi tərifliyirsə, demək ki, o əməli sevir. Sevirsə, demək ki, o əməl ibadətdir. Məsələn, Allah həzə vəcə ilə ki, Allah səbr edənlərlə bərabərdir, təriflədi demək səbir ibadətdir. Allah müttəqiləri sevir, demək təqva ibadətdir. Allah mühsinləri sevir, demək ihsan eh eh ibadətdir. Allah təvəkkül edənləri sevir, demək təvəkkül nədir? İbadətdir. Allah hansı əməlin failini, o əməli edəni tərifliyirsə, o ibadətdir. Eyniylə namaz, oruc, zəkat, həcc, cihad vəs-sayrı hamısı zahiri əməllər ibadətdir. Həmçinin mələklərə, axirətə, kitablara, iman, xushu, təqva, təvəkkül və s. kimi batini əməllər də, həmçinin ibadətdir. İbadətlər 3 şeylə olur: qəlb ilə, dil ilə və əzalarla, bədən üzvləri ilə. Yəni İbn Teymiyyə Rəhiməhullah ibadətə tərif edərək buyurur ki: Hiya taatullah biimtisaali ma əmə amara Allah bihi ala al-sunnati ar-rasul. İbadət Allahın Rəsulunun dili vasitəsi ilə əmr etdiyi taətdir, itayətdir. Allahın Rəsulunun dili vasitəsi ilə əmrləridir, nədir? Ona itayətdir. Elə isə bildik ki, əqil hansı sözün və ya hansı əməlin ibadət olmasını təyin edə bilməz. Bir kəs öz əqliylə bu ibadətdir, falan əməl ibadətdir. Sən falan şeyə etdinsə, deməlisən küfr etdin, şirk etdin. Çünki şirk nə zaman ortaya çıxır? İbadət zamanı. İbadət olmasa şirk olmaz. Sən bir şey əqlinlə şirk deyirsənsə, demək ki, o əmələ öz əqlinlə ibadət deyirsən. Onun dəlili olmalı əlində ki, bu ibadətdir. Kitabda, sünnətdə bunun ibadət olmasının dəlili var. Sən də bu əməli Allahdan başqasına yönəltdiyin üçün şirk etdin. Bu olmadan sən sən filan söz dedin. Sən getdin özünü savundun, sən falan şey elədin, sən şirk elədin deyirsənsə, bu əməlin ibadat olduğunu isbat edəcəksən birinci. Etməsən öz əqlinlə fəxsla verən nəsən, zındıqsın. Yəni əqil bu məsələdə əsas deyil. Labuddur ki şəriətə qaydasın. İbn Qayyim rahimahullah buyurur ki: "Fəllahu ta'ala innəma xalaqa l-xalq li'ibadatih". Allah Mahluqlarını ona ibadət etmək üçün yaratdı. Əl-cəmaətu'l-kəmalu'l-məhəbbət ma'al xudū' la havāl ingiyāru'l-amrih. Məhəbbəti kamil şəkildə, boyun əyməli şəkanlı şəkildə ona itayəti itayəti və boyun əyməliyi kamil şəkildə cəm etmək ibadətdir. Bunları cəm etdiyin zaman bu ibadət olacaq. İbadətin əsli demək nədir? Məhəbbətdir. Allahı məhəbbətdə təkleşdirmək Çünki məhəbbət öz özlüyündə ibadətdir. Məhəbbət öz özlüyündə artıq ibadətdir. Allahdan qeyrisini, Allah daha yönətdiyin qədər, Allahdan qeyrisinə yönətsən, bu artıq şirktir. Çünki öz özlüyündə bu nədir? İbadətdir. Məhəbbət öz özlüyündə ibadətdirsə, labuddur ki, Allahı məhəbbətdə təkleşdirəsən. Sevdiyini yalnız Allah üçün sevəsən, yalnız Allahın sevdiklərini sevəsən, Allahım buğz ettiklerine də buğz edəsən. Həqqi ubudiyyət, həqqi ibadat yolunuz bu zaman hasil olur. İbn Qayyim Rəhiməhullah buyurur ki, Allaha boyun əyməyin, Allaha qul olmanın 4 mərtəbəsi var. 1. Bütün məxluqlar bunda müştərəkdirlər. Bütün qullar Allah qarşı qarşısında faqirdir və istəsələr də, istəməsələr də Allaha boyun əyirlər. Bütün yer və göy əhli Allaha möhtacdırlar. Onun qarşısında zəlil dilər. Bu məcburi qulluqdur. 2. İbadətlə, itayətlə Allahın huzurunda zəlil olmaq. Bu yalnız itayət əhlinə, ibadət əhlinə xasdır. 3. Məhəbbət ilə zəlil olmaq. Bu ibadətin kamillik şəklidir. Kamil bir qulun kamil ibadətidir. Allaha məhəbbətlə qorxaraq, zəlil olaraq hamısını cəm edərək ibadət etmək bu ibadətin kamilik şərtidir. 4 öz günahları və cinayətlərindən qorxaraq, fürkərək Allahın qarşısında zəlil olmaq. Qul bu 4 mərtəbəni cəm etdiyi zaman ibadəti kamil olur. Həm məhəbbəti, həm qorxunu, həm itayəti, həm rəğbəti cəm edərək kamil qul olur. Bunlardan biri olmasa O Allahın razı qaldığı şəkildə ibadət edən qul deyil. Bu 4 dənə şey cəm olmadan qul ibadət edərsə, Allah azze vəcə ilə bu ibadətdən razı deyil. Ona görə bəzi sələf demiş ki, "Mən abədəllaha bil hobb bil hobb vahda, fa hu zındıq." Kim yalnız Allahə məhəbbətlə ibadət edərsə, başqasılıq, ancaq sevdiyi üçün ibadət edir. O zındıqdır. وَمَنْ عَبَدَهُ بِالرِجَاءِ وَحْدَهُ فَهُوَ مُرْجِئَةٌ. كİM YALNIZ ÜMİD İLƏ İBADƏT EDƏRSƏ O MURCİƏDİR. ALLAHА ÜMİD ELİYİR. ANCAQ ÜMİDLƏ İBADƏT EDİR. وَمَنْ عَبَدَهُ بِرِجَاءِ وَحْدَهُ وَهُوَ مُرْجِئَةٌ. وَمَنْ عَابَدَهُ بِالْخَوْفِ وَحْدَهُ وَهُوَ خَارِجِيَّةٌ. كİM YALNIZ QORXARAQ İBADƏT EDƏRSƏ, ALLAHDAN QORXDUĞU ÜÇÜN İBADƏT EDƏRSƏ O XAVARİC DİR, HƏRURİDİR. Və məni ibadət edir, sevgi, qorxu və ümidlə, o, mömin və vahiddir. Kim Allahı həm sevaraq, həm qorxaraq, həm ümid edərək ibadət edərsə, həm Allahı sevdiyi üçün, həm Allahdan qorxduğu üçün, həm də Allahın rəhmətinə ümid etdiyi üçün, bunları cəm edərək ibadət edərsə, o mömin və vahiddir. Dedi ki, ibadətin ibadət olması üçün Allah onu sevəcək və ondan razı qalacaq. Allahın mura dedib. Yəni istəyib ancaq razı qalmadığı ibadət ibadət deyil. Allah bir şeyi o bir şeyin olmasını istəyib, amma ondan razı deyil. Bu nədir? Bu ibadət deyil. Bu Allahın kövünü iradəsidir. Kövünü istəyidir. Yuxarıda dedik ki, Allahın şəri iradəsi, yəni şəri əmrləri ibadətdir. Çünki Allah ondan razıdır. Amma razı olmadan əmr etdikləri ibadət deyil. Məsələn müşriklər nə deyirdi? Ləvşə Allah mə əşrak nə vələ abaunə. Əgər Allah istəmasaydı nə biz nə də biz atalarımız şirk qoşmazdıq. Allah istəmasaydı nə biz nə də atalarımız şirk qoşmazdı. Müşriklərin şirki Allahın istəyi ilə baş verirdi, düzdürmü? Allah istəməse, Allah ol deməsi olmazdı. Allahın istəyi ilə baş verirdi. Amma Allah bu şirkdən razı deyildi. Şirk qoşmalarına razı deyildi. Bu kövünə iradədir. Burada rıza şərt deyil, Allahın razı olması şərt deyil. Allah bir şey istədiyi zaman oldur, o da olur. Onların şirki Allahı razı qalmadığı ibadətdir. İbadət yalnız Allahın əmr etdiyi şəkildə olmalıdır. Allah nəyi əmr edib, nədən razıdırsa o ibadətdir. Nədən razı deyilsə, o ibadət deyil. Həmçinin Allahın razı olduğu ibadət o ibadətdir ki, Rasula tabe olasın. Rəsulə tabe olasın. Allahın Rəsulu vasitəsi ilə sənə öyrətdiyi ibadət. Ona görə İmam Şafii Rahi mahla buyurur ki: "Əgər bir insanın suyun üzərində yəridiyini və havada uçduğunu görsəniz, onu dərhal təsdiq etməyin. Onu doğrulamayın. Yəni onun Vəliullah olduğunu, ona kəramət verildiyini təsdiq etməyin." Onun sünnəyə nə qədər ittiba etdiyinə baxın. Allah rəsuluna nə qədər tabe olduğuna baxın. Yəni əgər həm sünnə əhlidirsə, sünnəni yaşayırsa, sünnət əhlidirsə, bidət etmirsə, sünnəyə bağlı kəsdirsə və suyun üzərində gəzirsə, bu kəramətdir. Allahın ona verdiyi kəramətdir. Yox, əgər bidət əhlidirsə, sünnəyə mukhalif söz və feillər edirsə, demək o ya sehirbazdır ya da cəddətcaldır. Və dedi ki, ibadətin ibadət olması üçün qorxu, ümid və məhəbbət cəm olmalıdır. Əgər bir kəs Allahı asilikdə davam edirsə və Allahın əzabından əmindirsə, qorxursa, Allahın o günahlara görə onu əzab etməyəcəyindən əmindirsə, o zındıqdır. Çünki Allah hözrəcəli Araf surəsi 99-cu ayədə buyurur ki: "Fələyə əmədū məkrallāh illəl qawmul xāsirūn." Allahın məkrindən, Allahın hiləsindən, Allahın əzabından yalnız xüsurana uğramış, zəlil olmuş, zəlalətə düşmüş qovumlar əmin olar. Həmçinin əgər qul Allahın yalnız əzabından qorxur, ondan qorxaraq ibadət edirsə, rəhmətinə ümid etmirsə, bu ibadət də batildir və o kəs kafirdir. Deyəcək ki, Allahu Teala buyurdu ki, İnə hü la yəyiəsu min rəuhillə illəl qəumül kəfirun. Allahın rəhmətindən yalnız kəfir göylər ümid edir. Allahın rəhmətindən yalnız kəfirlər ümidün gözər. Yəni Allahu həzə vəcəllə Həd surəsində buyurur ki: "Və men yaqnatu min rəhmatir rabbihi illəd dallun." Allahın rəhmətindən yalnız zəlalətdə olanlar dallun, zəlil zəlalət içərisində olanlar Allahın rəhmətindən ümidini gözər. Əksinə mömin olan kəs kimdir? Allah həzə vəcəllə İsra surəsində buyurur ki: 57-ci ayədə. "Veyercuna rahmetahu və ya xəfufuna azabahu." Onlar Allahın rəhmətinə ümid edərlər, əzabından da qorxarlar. Bunları cəm edərlər. Mömin olan ibadəti qəbul olunan bunlardır. Bütöv kitab və sünnətin nasları dəlillət edir ki, mömində rəca, ümid, qorxu və məhəbbət eyni səviyyədə olmalıdır. Allah'a qarşı rica, yəni Allah'ın rəhmetinə ümid etmək, qorxu, Allah'ın əzabından qorxmaq və məhəbbət, Allah'ı sevmək. Üçü də eyni səviyyədə olmalıdır. Heç biri digərini qabaqlamamaldır. Necə ki Allah həzə və cəllə Əl-İmran surəsində Əl-İmran ailəsini bizə misal verir. Daha doğrusu Ənbiya surəsində. Allah həzə və cəllə buyurur ki: "İnnehum kəne yusari'un fil xeyrat" وَيَدْعُونَنَا رَغْبَةً ve وَكَانُ لَنَا خَاشِع۪ينَ ''Hayiketen onlar'' yani İmran ailesi, ''yakşı işler görmeye teleser, ümit ve korku bize yalvarırlar.'' Ümit ve korku bize yalvarırlar. Sonra Mus'an İbrahim Ahlâ ki, اَلَا ibadatu ruknan, la قِيَامُ لَهَا illa بِهِمَا ''İbadet iki rükündür.'' ibadətənin iki rüknü var. O olmayınca o iki rükn özün olmayınca, yerini tutmayınca bu ibadət olmaz. Birinci nədir? Əl-ixlas və sıdq. İxlas və sıdq. İnşallah bununla kifayətlənək. Allah izni ilə versə davam edəcəyik. Sübhənəke Allahumma və bihamdik əşhadu an la ilaha illa entə əstəğfirukə və töbə ilə.